Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün ən vacib siyasi xəbərləri ilə studiyada mən Elçin Rəhimzadə. Real partiyasının fəallarına qarşı həbs dalğası başlayıb. Belə ki, partiyanın 3 təmsilçisi inzibati qaydada həbs olunub. Mayın 10-da Real partiyasının fəalı Elmir Həmzə məhkəmənin qərarı ilə polisin qanunlu tələbinə tabi olmamaq ittihamı ilə 25 sutka həbsə məhkum edilib. Bu barədə Real partiyasının məclis üzvü Natiq Cəfərli bildirib. Partiyanın daha bir fəalı Ərastun Baxşəliyev hazırda Yasamal rayon polis idarəsinin 26-cı polis bölməsinə aparılıb. Partiyanın daha iki fəalı da polisə çağırılıb. Real partiyasının məclis üzvü Azər Qasımlı mayın 29-da polisin qanuni tələbinə tabi olmamaq ittihamı ilə Yasamal rayon məhkəməsi tərəfindən 30 sutka inzibati qaydada həbs edilib. Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu İngiltərədən sığınacaq istəyən qardaşı ilə danışmır. Oran necə, nə vaxt, nədən ötürü getdiyi barədə maraqlanmıram. Xəbər verildiyi kimi, Azərbaycanın tanınmış hüquqşünaslarından biri olan, bir neçə dəfə siyasi məhbus həyatı yaşayan Qurban Məmmədov mühacirətə gedib. Artıq hüquqşünas sığınacaq almaq üçün İngiltərə hökumətinə müraciət edib. Qurban Məmmədovun bu addımı atmasına səbəb yenidən həbs edilmə ehtimalları olub. Bu açıqlamasında hüquqşünas barəsindəki məlumatı təsdiqləyərək bunları deyib. Təəssüf ki, buna məcbur elədilər. Qurban Məmmədovun nə üçün həbs edilmə ehtimallarının yenidən yarandığı suallar doğurur. Hüquqşünasın özü də bu barədə məlumat vermir. Qurban Məmmədovun sığınacaq üçün nədən Böyük Britaniyanı seçdiyi barədə ən müxtəlif ehtimallar var. Ehtimallardan biri ondan ibarətdir ki, hüquqşünasın qardaşı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu İngiltərədə yaşayır və bunun üçün hüquqşünas bu ölkəyə gedib. Hakimiyyətin Azərbaycan Xalq Cəbhəsi partiyasına qarşı bu planda baş tutmayacaq. Milli Şuradan bəyanat. Milli Şura Azərbaycan Xalq Cəbhəsi partiyasına qarşı son repressiyalarla bağlı bəyanat verib. Bəyanatda deyilir: Azərbaycan hakimiyyəti illərdir yürütdüyü repressiv siyasətə son vaxtlar yenidən güc verib. Hədəf isə yenə də Azərbaycan Xalq Cəbhəsi partiyası onun rəhbərliyidir. Artıq bir aya yaxındır ki, dövlətin bütün inzibati resursları Azərbaycan Xalq Cəbhəsi partiyasına qarşı səfərbər edilib. Bu müddətdə Azərbaycan Xalq Cəbhəsi partiyasının 10 nəfərdən artıq funksioneri fəal və tərəfdarı həbs olunub. Mayın 25-də isə partiyanın rəhbər orqanlarında təmsil olunan daha 3 nəfər: Rəyasət heyətinin üzvü Aqil Məhərrəm, Gənclər Komitəsi Məclisinin sədri Ruslan Nəsirli və Nərmanov şöbəsinin sədri Babək Həsənov saxlanılıb. Hər üçünün evində axtarış aparılıb. Onların həbsindən sonra Baş Prokurorluq və Daxili İşlər Nazirliyi birgə məlumat yayaraq Azərbaycan Xalq Cəbhəsi partiyasını qanunsuz maliyyələşmədə, çirkli pulların yuyulmasında ittiham edib. Güya həbs olunan həmin 3 nəfər Azərbaycan Xalq Cəbhəsi partiyasının funksioneri, onlardan 18 gün qabaq həbs edilərək naməlum şəkildə gizli saxlanılan Salih Rüstəmov və onun qardaşı oğlu Vidad Rüstəmlidən hər ay müəyyən məbləğdə pul alaraq partiya rəhbərliyinə konkret sədr Əli Kərimliyə çatdırırmışlar. Sabah həbs olunan AXCP Gənclər Komitəsinin İdarə Heyətinin üzvü Ruslan Nəsirlinin məhkəməsi olacaq. Mayın 25-də həbs edilən Azərbaycan Xalq Cəbhəsi Partiyası funksionerləri Aqil Məhərrəmov, Ruslan Nəsirli və Babək Həsənovun saxlanma şəraitindən hələ də xəbər yoxdur. Onların mütəşəkkil cinayətkarlıqla Baş Mübarizə İdarəsində saxlanıldığı bəlli olsa da, bu barədə hər hansı rəsmi məlumat verilmir. Onlara işgəncə verilə biləcəyinə dair narahatlıqlar var. Hər üç funksionerin həbsinə dair qərardan apellyasiyaya şikayət verilib. Aqil Məhərrəmov və Babək Həsənovun işindən hələ də xəbər olmasa da, Ruslan Nəsirlinin apellyasiya məhkəməsinin mayın 31-nə təyin edildiyi məlumat verilib. Apellyasiya şikayətinə saat 15:20-də Bakı Apellyasiya Məhkəməsində hakim İlqar Murquzovun sədrliyi ilə baxılacaq. Xatırladaq ki, hər üç Azərbaycan Xalq Cəbhəsi Partiyası funksioner barəsində 4 ay həbs qəti imkan tədbiri seçilib. Gömrükdə daha bir idarənin rəisi dəyişdirildi. İcra hakimiyyətinin başçısının oğluna vəzifə verildi. Dövlət Gömrük Komitəsinin sədri, Gömrük Xidməti General-Leytinantı Səfər Mehdiyev Xəzər dənizində Azərbaycan Respublikasının İqtisadi Mənafelərinin Mühafizəsi Gömrük İdarəsinə yeni rəis təyin edib. Səfər Mehdiyev Enerji Gömrük İdarəsinin rəisi Vidadi İbrahimovu
tutduğu vəzifədən azad edərək, onu Xəzər dənizində Azərbaycan Respublikasının iqtisadi mənafelərinin mühafizəsi Gömrük İdarəsinin rəisi vəzifəsinə təyin edib. Xatırladaq ki, Vidadi İbrahimov Ağdaş rayon icra hakimiyyətinin başçısı Tofiq İbrahimovun oğludur. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.